Mən Ağdam rayonunun Maxsu kəndindən Cəfərov Mahir Cümşüdoğluyam. Mən 2017-ci ildə dekabr ayının 17-sində ailə müqayisəsinə görə məhkəmədə olduğum vaxtı mənim Dörd Yol qəsəbəsində yerləşən Təzəkənd qəsəbəsində 88 nömrəli evi mənim əlimdən alıb Tural adlı şəxsə verildi. Mənim əlimdən Samir Paşayev, Arzu birinci Mavir, Abdullayev Vali, bir də JEKR müdürü, bir də başçı mənim əlimdən alıb məni çöldə qoyub. Xahiş edirəm, cənab prezidentdən mənə köməkli eləsin. Kirada yaşayıram. Canım. Mən xahiş edirəm İlham Əliyevdən, Mehriban xanımdan, Röyşən bəydən, JEKR-in böyüyü, uşaq olmaqla döyüm. Məni müdafiə eləsinlər. Mənim oğlum mənim cümləm boynum qatlayıb qalıb. Bu kirələrdən mən hər ay 200 manat pul verirəm. Mənim özüm 75-dən 84-ə qədər kənd deputatı olmuşam. Heydər Əliyevlə mən Ağdam 6 nömrəli məktəbdə qabaq məhsul bayramlarında bir yerdə olmuşam. Mən mülhaz elə, məni nəzərə al. Mən işləmişəm, çalışmışam. Mən indi gəlib burada, mənim övü əlindən alandan sonra mənə o zaman söz olmasın, yetim uşağın təpəsinə vuran kimi gör nə tər vaxt gəlibsə, qurban olun sizə. Siz dura-dura mənim kimi acizləri, mənim kimi kasıbları pul dərdindən təpəmə döyürlər. Samir bəndən 200 manat pul istədi, verməyə gücüm çatmadı, ağladım. Axırda mənim övü əlimdən aldı, arzu ilə birləşdi, övü əlimdən aldı, verdi Turala. Xahiş edirəm, bunu nəzərə alın, pulsuzluğu siz eləmişsiniz. Mən adamın biri pulsuz olar, biri pullu olar. İcra hakimiyyəti ilə Arzu xanımın mənə verdiyi kağızdır. Məni alladıblar ki, 3 günə evi boşaldıb qaytarıb özünə. Hələ də 3 gündən öncə 1 il 8 ay keçir. 1 il 4 ay. Mən qalmışam çöldə. Xahiş edirəm, mənə kömək edin. Şəxsən mənim gücüm çatmır. Kimə də məktub göndərirəm. İndiyənə kimi bir 50 dənə bəlkə də məktub yazmışam. Heç kimsinin cavabı gəlmir. Samir, Vali, Arzu, bir də başçı. Kətiblər məktubun qabağına. Mənim də imkanım yoxdur ki, gedib başqa yerdə salam. Ancaq gücüm Ağdam postuna çatır, Ağdam postuna da imkan vermirlər. Xahiş edirəm, mənə kömək edin. Xahiş edirəm, nəzərə alınsın ki, mənə göndərilən məktub nə məqsədlə yazılıb. Elə bir uşaq məktubudur. Yazıbdır ki, bir qaşqına bir dəfə öy verilir, sonra öy verilmir. Gör bu, Bakı baş yekin, mavinin sözüdür. Mənim ələqədə bir heylə ona yalvarıq, gəl. Gəl bir nəzər salın da görün nə fərdir. Nə olar? Bizə bir yerdən bir dənə nümayəndə gəlib bizə baxmır. Şəxsən mənim anam invalidir. Mən onu qucağımda hədirəm. Xahiş edirəm İlham Əliyevdən, Mehriban xanımdan, vitse prezidentdən xahiş edirəm ki, mənim bu şikayətimi qəbul edəsiniz. Xahiş edirəm, məni burada pulların əlindən alasınız, mənim evimi geri qaytarasınız. Vali ilə Samir bizə gün güzəran vermir, məni gəlib kiradan da çıxardır. Kiradan da məcbur edir. Xahiş edirəm, mənə kömək edin.